Mən İbrahim Məmmədzadə 3-cü yüksəliş müsabiqəsinin qalibiyəm. Hazırda Paşa Development şirkətində daşınmaz əmlak üzrə investisiya portfelinin strateji idarə etməsi ilə məşğulam. Düşünürəm ki, yüksəliş müsabiqəsi gələcəyin rəhbərlərini seçmək üçün təşkil olunmuş çox mötəbər bir tədbirdir. Və biz bu müsabiqədə bir neçə mərhələdən keçdik. Düşünürəm ki, rəhbər şəxsin öz fəaliyyətində uğur qazana bilməsi üçün 3 əsas meyar önəmlidir. Bunlardan birincisi, inandığı hədəfə doğru irəliləməsi və məşğul olduğu işin onun dəyərlərini ehtiva etməsidir. Belə olan halda o öz işinə şəxsi işi kimi sahiblənəcək və cəhd göstərəcəkdir. İkincisi, bu hədəfə doğru irəliləyərkən öz yol yoldaşlarını, komandasını düzgün müəyyən etməlidir və onları daimi həvəsləndirməlidir. Xüsusilə işin nəticəsindən asılı olmayaraq, qarşılıqlı hörməti daima qorumalı və saxlamalıdır. Üçüncüsü isə çox çalışaraq işin xırdalıqlarına hakim olduğu qədər strateji düşüncəsini itirməməlidir. Əks halda çətinliklə qarşılaşdıqda ümumi hədəfdən yayılmış olacaqdır. Öz təcrübəmdən qazandığım ən dəyərli qazancları iki əsas başlıq altında ifadə edə bilərəm. Birincisi, dəyər yaratmaqdır. İnsan həyatı boyu öz fəaliyyəti ilə çalışdığı təşkilat, yaşadığı cəmiyyət, dövlət və dünya üçün dəyər yaratmağa səy göstərməlidir. İkincisi isə sahib olduğu imkanlardan səmərəli şəkildə istifadə etməlidir. Bildiyiniz kimi, yüksəliş müsabiqəsi iştirakçıları bir neçə meyar və ya kompetensiya üzrə qiymətləndirir. Və mənim bu müsabiqədə qalib olmağıma səbəb olan 3 əsas səriştəm, kommunikasiya bacarığım, nəticə yönümlü olmağım və strateji düşüncəm olmuşdur. Öz karyerasında irəliləmək istəyən gənc rəhbərlərə onu deyə bilərəm ki, öz sahələrində çox çalışsınlar və peşələrinə mükəmməl yələnsinlər. Öhdəsindən gələ biləcəkləri məsuliyyəti götürməkdən çəkinməsinlər və alternativ fikirlərə daima açıq olsunlar. Yüksəliş sizinlə davam edir.